Hörmətli izləyicilər, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. 2024-cü ilin büdcəsinin dürüstləşdirilməsi layihəsində sosial müdafiə xərclərinin azaldılması barədə səslənən fikirlərin, iddiaların heç bir əsası yoxdur. Sosial sığorta fondunun büdcəsinə ayırmalar orta aylıq əmək haqqının məbləğinə bağlıdır. Eyni zamanda sosial sığorta sistemindəki sağlamlaşma, optimallaşdırma tədbirləri həyata keçirilib. Müzdlu əməklə çalışanların sayı artıb. Artıq qeyri-legal çalışanların sayı azalıb. Legal yolla çalışanlar vergi və sosial ödəniş sistemində iştirak edir. Bu səbəbdən də sosial sığorta fondunun büdcəsi artıq 7 milyard manata yaxınlaşır. Ona görə də DSMF-yə transfertin azaldılması tam təbiidir. Ötən ilin sonunda DSMF-nin o cümlədən dövlət büdcəsinin müzakirələri zamanı təklif edilmişdi ki, DSMF-nin gələn il üçün, yəni bu il büdcəsi artırılsın. Təxminən 600 milyon manatlıq artım nəzərdə tutulub.